Uşaqların Beynəlxalq Müdafiəsi Günü Salyanda fərqli şəkildə qeyd olub. Təntənəli mərasimi idarə edən uşaqlar onları təbrik etməyə gələn böyükləri bacarıqları ilə heyrətləndiriblər. Məktəbli rəqqasların Heydər Əliyev mərkəzinin geniş qapısından nümunəvi çıxışı ilə başlayan mərasim daha sonra ayrı-ayrı bölmələrdə davam etdirilib. Azərbaycanı tərənnüm edən şeirlər söyləyən balacalar klassik əsərlərdən parçalar oynamaqla da diqqət çəkiblər. Uşaq İncəsənət Məktəbinin şagirdləri maraqlı konsert proqramı ilə tədbiri daha da rəngarəng ediblər. Dünya və yerli klassiklərin əsərlərini məharətlə ifa edən məktəbli musiqiçilər iştirakçılarda xoş ovqat yaradıblar. Gördüklərindən məmnun olan böyüklərsə bildirib ki, uşaqlar hər zaman dövlətin diqqət və qayğısı altındadır.